Bismillah, əssəlamu aleykum və rahmetullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 19-a. 3 dəqiqəlik dərsimizdə biz sizinlə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin rükudan sonra dediyi zikri anlayaraq öyrənəcəyik. Bu dərsin sonunda biz Quranda təxminən 26.250 dəfə təkrarlanan 80 sözü öyrənmiş olacaq. Bundan əvvəlki dərsimizdə Səmi Allahu limən həmidə və Rabbənə və ləkəl həmd zikirlərini öyrənmişdik. İndi isə Rabbənə və ləkəl həmdin ardınca deyə biləcəyimiz müstəhəb zikri öyrənək. Mil əs-səmavət, bu ifadə səmaları dolduran mənasını verir. Mil ə dolduran deməkdir. Əs-səmavət, səmə, səma, göy deməkdir. Səmavət isə onun cəmi, səmalar deməkdir. Və mil əl-ard, burada yenə mil ə dolduran, əl-ard yer kürəsi deməkdir. Və mil ə və dolduran, mə, nə ki vardır deməkdir. Bəynəhumə. Bəynə arasında humə onların deməkdir. Və mil əmə bəynəhumə onların arasında olan şeylərin deməkdir. Bu zikrin sözləri çox möhtəşəmdir. Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatına baxaq. O davamlı olaraq əzab və əziyyət də keçən bir həyat yaşamışdır. Bütün Peyğəmbərlik həyatı boyunca heç zaman iki növ yeməyi bir arada yeməmişdir. Bütün bunlara əlavə olaraq da təxminən 13 il Məkkədə ittihamlara məruz qalmış və Mədinədə də müşriklərin qoşunları tərəfindən bir neçə il hücuma məruz qalmışdır. Bunları nəzərimizdə tutaraq bu zikrin sözlərindəki minnətdarlıq və təşəkkürün əzəmətinə bir baxaq. Heç bir insan Muhammed sallallahu aleyhi və səlləmin bu sözlərlə ifadə etdiyi şükrün bir hissəciyinə belə çata bilməz. Onun hərəkətləri və əməlləri dediyi sözlərdən daha da üstündür. Araşdırmalara əsasən insan sülh və qənaətbəxş həyatı görə minnətdarlıq hissi ilə dolub daşmalıdır. Təklif edilmişdir ki, minnətdarlıq hissini özümüzdə artırmaq üçün biz hər axşam bədənimizi şükranlıq mayəsi ilə doldurmağa çalışmalıyıq. Və beləcə sanki bədənimizin hər bir üzvü bu minnətdarlıq suyunda üzəcək. Bu minnətdarlıq hissinin ən ali səviyyəsidir. Və indi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sözlərinə yenidən qayıdaq. O səmalar, yer və onların arasında olan hər şeyi minnətdarlıq və Allahı həmd ilə doldurmaq istəyirdi. Bu tamamilə möhtəşəmdir. Və zikir sonra belə davam edir. Və mil ə dolduran, mə şiğtə, sən istədiklərin, min şeyin, hər şeydən, bəudu, bundan sonra. Əslində zikrin sonu daha da heyrətamizdir. Səmalar və yeri xatırladıqdan sonra Muhammed sallallahu aleyhi və səlləm vurğulamaq istəyir ki, mən sənə sən bildiyin şeylər qədər həmdə və şükür etmək istərdim. Bu o deməkdir ki, ey Allahım, mən yalnız səmalar və yeri bilib tanıyıram. Əgər bunlardan başqa da nələrsə varsa, onlarla da sənə şükr etmək və sənə təriflər demək istərdim. Və mil əmə şeytə min şeyin bəudu. Ey Rəbbim, sənə göylərin, yerin, bu ikisinin arasındakı və bundan sonra istədiyin şeylər qədər həmd olsun. Bu dərslik də bu qədər. Ərəb dili dərsləri üçün bəyinə kanalımıza abunə olun. Növbəti dərslərdə görüşənə dək və səlamu aleykum.